Hello, salam. 5-ci ingilis dili dərsliyinin 18-ci dərsini keçirik. Unit 5, Lesson 2, 5-ci bölmə, dərs 2. Başlığımız Collecting Stamps, marka toplamaqdır. Birinci tapşırığa baxaq, sualları oxuyaq. What is your hobby? Sənin sevimli məşğuliyyətin nədir? Deyə bilərik, My hobby is reading adventure books. Mənim hobim, yəni mənim sevimli məşğuliyyətim, macera kitabları oxumaqdır. Do you like collecting stamps? Why? Siz marka toplamağı xoşluyursunuz mu? Nə üçün? Mən xoşlamadığım üçün xeyir yazmışam. No, I don't like collecting stamps. Mən marka toplamağı xoşlamıram. Because it isn't interesting for me. Çünki bu mənim üçün maraqlı deyil. Siz əksini də yaza bilərsiniz. İkinci tapşırığa baxırıq. Pay a work, cütlərlə iş, read the text and discuss it with your partner. Mətni oxuyun və onu yoldaşınızla müzakirə edin. Başlayaq. My name is Samir. Mənim adım Samirdir. I study in the 5th grade. Mən 5-ci sinifdə oxuyuram. Grade mərtəbə sinif mənalarını verir. My favorite hobby is collecting stamps. Mənim sevimli məşğuliyyətim marka toplamaqdır. I have stamps of different countries. Məndə müxtəlif ölkələrin markaları vardır. I keep them in my stamp album. Mən onları marka albumumda saxlayıram. Keep saxlamaq deməkdir. I enjoy collecting stamps very much. Mən marka yığmaqdan çox həzz alıram. My grandfather lives in England. Mənim babam İngiltərədə yaşayır. Every week he sends me letters. Hər həftə o mənə məktub göndərir. Send göndərmək deməkdir. I like the stamps on the envelope. Mən zərflərin üstündəki markaları xoşlayıram. Envelope zərf deməkdir. Collecting stamps is an interesting hobby. Marka toplamaq maraqlı hobbidir. Maraqlı məşğuliyyətdir. Üçüncü tapşırığa baxırıq. Find the false sentences and correct them. Səhv cümlələri tapın və onları düzəldin. Baxaq. Samir's hobby is collecting envelope. Samir'in hobbisi zərf toplamaqdır. No, it's false. Xeyr, bu səhvdir. Samir's hobby is collecting stamps. Samir'in hobbisi marka toplamaqdır. Samir enjoys visiting countries. Samir ölkələri gəzməkdən həzz alır. No, it's false too. Yəni, bu da həmçinin səhvdir. Samir enjoys collecting stamps. Samir marka toplamaqdan həzz alır. Samir's grandfather lives in London. Samir'in babası Londonda yaşayır. Bu, haradasa düzdür. Çünki burada England, yəni İngiltərədə yaşadığını deyirdi. Ona görə də bu cümləni düz götürürük. Bilirik ki, London İngiltərənin paytaxtıdır. Dördüncü cümləmiz. Samir's grandfather sends him letters 7 days a week. Samir'in babası həftənin 7 günü ona məktub göndərir. No, it's false. Xeyr, bu səhvdir. His grandfather sends him letters every week. Onun babası ona məktubları hər həftə göndərir. Yəni, həftədə bir dəfə. Keçək növbəti səhifiyə. Dördüncü tapşırığa baxırıq. İlk öncə gəlin buradakı sözlərlə tanış olaq. Globe, globus. Magnifying glass, böyüdücü lupa. Stamps, marka. Paperclip, skripka. Album, albom. Rope, kəndir. Pins, sancaq deməkdir. Bundan əlavə burada görürük scissors, qayçı. Eraser, pozan. Buna rubber də deyilir. Glue, yapışqan, clay. Colored papers, rəngli kağızlar. Bizdən nə soruşulur? Which of them do you need for starting a stamp collection? Marka kolleksiyasını başlamaq üçün bunlardan hansı sizə lazımdır? Deyə bilərik. I need scissors, glue, stamps and album for starting the stamp collection. Mənə qayçı, yapışqan, marka və albom lazımdır marka kolleksiyasını başlamaq üçün. 5-ci tapşırığa baxırıq. Fill in the gaps with the right word. Boşluqları düzgün sözlərlə doldurun. Baxaq sözlərə. Pins, sancaq, magnifying glass,
büyüdücü lupa, paperclip, skripka, album, album, stamps, marka, globe, globus deməkdir. Birinciyə baxırıq. You can find many countries on a... Siz çox ölkələri harada tapa bilərsiniz? Əlbəttə ki, globe olacaq burada. On a globe. Globusun üstündə tapa bilərsiniz. 2. Helen takes a paper clip and puts the papers together. Helen, skripkaları götür və kağızları birləşdir. Yəni, bir yerdə qoy. Üçüncü cümləmiz. My friend likes collecting stamps. Mənim dostum marka toplamağı xoşlayır. Burada stamps olacaq. Dördüncü. Həsən's grandmother uses a magnifying glass when she reads. Həsənin nənəsi oxuyarkən büyüdücü lupadan istifadə edir. Beşinci cümləmiz. Will you pass me the pins, please? Mənə sancaqları ötürə bilərsən, zəhmət olmasa. Altıncısı. I have got a nice album for my stamps. Mənim markalar üçün yaxşı albumum var. Altıncı tapşırığa baxırıq. Pay a work cütlərlə iş. Say why not you collect the stamps? Nə üçün marka topluyorsunuz və yaxud da nə üçün marka toplamırsınız, bunu deyin. Discuss it with your partner. Yoldaşınızla bunu müzakirə edin. Əlbəttə ki, buradakı sözlərdən istifadə edəcəyim. Gəlin birinci bunları tərcümə edək. It's fun to collect stamps. Marka toplamaq əyləncəlidir. Və yaxud da it isn't fun to collect stamps. Marka toplamaq əyləncəli deyil. It's boring to collect stamps. Marka toplamaq darıxdırıcıdır. Və yaxud da it isn't boring to collect stamps. Marka toplamaq darıxdırıcı deyil. It is interesting to collect stamps. Marka toplamaq maraqlıdır. It isn't interesting to collect stamps. Marka toplamaq maraqlı deyil. Mən buna aid kiçik bir dialoq qurmuşam. Kim istəsə bu cür yoldaşı ilə birlikdə qura bilər. Məsəl üçün soruşmaq olar, do you like collecting stamps? Sən marka toplamağı xoşlayırsan? No, I don't. Xeyr. Why? Niyə? It's very boring to collect stamps for me. Mənim üçün marka toplamaq darıxdırıcıdır. Keçək növbəti səhifəmizə. Group work, grup işi, discuss in groups. Qrupda müzakirə edin. What can you learn collecting stamps? Marka toplamaqla nə öyrənə bilirsiniz? Deyə bilərik. We can learn Azerbaijan state emblems. Biz Azərbaycan milli simvollarını öyrənə bilərik. We can learn ex-president of Turkey. Biz Türkiyənin keçmiş prezidentini öyrənə bilərik. We can learn flags of many countries. Biz müxtəlif ölkələrin bayraqlarını öyrənə bilirik. We can learn well-known writers of Azerbaijan. Biz Azərbaycanın tanınmış yazıcılarını öyrənə bilirik. We can learn ancient flags. Biz qədim bayraqları öyrənə bilirik. 8-ci tapşırığa baxırıq. Use the words in sentences. Sözləri cümlələrdə işlədin. Gəlin sözlərlə tanış olaq. Hobby. Sevimli məşğuliyyət, hobby deməkdir. Collection. Kolleksiya. Stamps. Marka. Interesting. Maraqlı. Country. Ölkə. People. İnsanlar deməkdir. Bu cür yaza bilərik. My hobby is collecting stamps. Mənim hobbim marka toplamaqdır. It's very interesting. Bu çox maraqlıdır. I can learn flags. Many countries and popular people. Mən bayraqları, çoxlu ölkələri və məşhur insanları öyrənə bilirəm. 9-cu tapşırığa baxırıq. Describe the picture in the present continuous. Şəkli indiki davamayıcı zaman formasında təsvir edin. The questions below the picture can help you. Şəklin aşağısındakı suallar sizə köməkli gedəcək. Suallara baxaq. Where are the children now? Uşaqlar indi haradadırlar? Deyə bilərik. The children are at the lesson now. Uşaqlar indi dərsdədirlər. What are they doing in the picture? Onlar şəkildə nə edirlər? Deyə bilərik. They are reading, writing, listening to the tape and cutting the picture. Onlar oxuyurlar, yazırlar, musiqiyə qulaq asırlar, yəni magnetofona qulaq asırlar və şəkil kəsirlər. Who is listening to the tape? Kim magnetofona qulaq asır? Deyə bilərik, one of the girls is listening to the tape. Qızlardan biri magnetofona qulaq asır. Who is writing? Kim yazı yazır? One of the boys is writing. Oğlanlardan biri yazı yazır. Who is cutting the picture? Kim şəkil kəsir? Deyə bilərik, one of the girls is cutting the picture. Qızlardan biri şəkil kəsir. Who is looking at the children in the group? Qrupdakı uşaqlara kim baxır?
Deyə bilərik. One of the boys is looking at the children in the group. Oğlanlardan biri qrupdakı uşaqlara baxır. Bugünlük də dərsimiz bu qədər. İzlədiyiniz üçün təşəkkür edirəm. İzlədikdən sonra kanalıma abunə olmağı və bəyənməyi unutmayın. Goodbye!